Mən Qarabağlıyam. Can vermişəm də. Asma xəstəsiyəm. Əgər mənə o dərman verilmirsə, mən kimə verilir? Rüşvətxorluq da bax burdadır. Hər adi xadimə də 1500-2000 manat alıblar işə götürüb bu. Həm məqsuddur, aslandır, nə bilim. 4 nəfərdir bu xəstəxananı balaya salanlar. Kanalımıza müraciət edən Lerik rayon sakini Qarabağ qazisi Üzeyir Məmmədov bildirir ki, səhhətində yaranan narahatçılıqla bağlı Lerik rayon mərkəzi xəstəxanasına müraciət edib. Xəstəxanada yetərincə dərman olmadığını və şəkər dərmanlarının isə vaxtı-vaxtında verilmədiyini bildirir. O isə həmin dərman preparatlarını öz bildiyi ucuz apteklərin birindən alır və bunun üçün də baş həkimin ona qəzəbinin tutduğunu deyir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Tamaşıqlı, Lerik rayonunda yaşayacağım, Qarabağ müharibəsindəyim. Bir dən səhətimdə problem yaranıb, gəlmişəm Lerik rayon mərkəzi xəstəxanasına. Yəni, dərmanı da özüm almışam. Bu acildə demək olar ki, dərman olmur. Dərmanlar da hamısı hara gedir, hara satılır, onu özləri yaxşı bilir. Gidib aptekdən dərman almışam, gəlmişəm Maqsud müəllim, yəni bu xəstəxananın baş həkimi. Mənə deyir ki, sən dərman niyə almırsan? Mən başqa aptekdə almışam da. Bunların xəstəxananın satıldığı dərmanlar isə bu özəl aptekdə satılır, baha qiymətə. Ki, bunlar şüməsi sərf eləmir də. Burada bahadır, orada ucuzdur, məcbur almışam. Bu isə bir də mənə köbürdür eləyib. Heç məni müayinə edir, yəni mən sizin də köçürtmədi. Mən də böyük əsəbləkəm, orada şəkər xəstəxanım da. Yəni orada çıxdım. Xəstəxan da deyil, mərkəzi xəstəxanada olan öz başqalar heç yerdə yoxdur. Dərmanlar hara gedir bilinmir. Hal-hazırda bu xəstəxana baxır, xəstəxana xəstə yoxdur. Xəstə əvəzinə xəstələrə tibbi karşılıqlar yatır xəstəxanada. Bəs bu xəstələr gəlib ərzaqlara kim yiyir? Deməli, haradasa bu məxsus müəllimdən qorxdurdan qabaq, xəstəxana üçün ayrılmış deməli avadanlıqların 100 min manatı ucuq avadanı satılıb, yoxdur. Dəfələrlə şikayət olunur, müraciət də olunur, bu haqsı özbaşılıq gizlədilir, heç kim də deməli bunu boyun almır. Bundan başqa da Maqsud doktorun təzə bir də nümayəndəsi var da. Deməli burada da deyir ki, bu xəstəxana 4 nəfər fərqlidir. Maşa, yəni qırsa adlarıyla Maşa adlanır da bunlar. 4 nəfər, biri başda aslandır, Maqsud da ki, onlar doşanır. Yəni Maqsudu istənilən tərəfə fırlatmaq olur. Nə istəyirlər, eləyirlər. Çarpaylar yoxdur. Deməli çarpayları təzə çarpaya verirlər xəstəxanaya. Gedir hansısa özəl xəstəxanaya ötürürlər, köhnələri gəlib. Bax, orada heç yatmaq adam iyrənir. Elə bir dənə vəziyyətdədir. Dərman 60 manata dərman gəlir verir ki, hara gedir bilinmir. Mən dəfələrlə bura xəstə gətmişəm. Mənə bu acildə götürüb yardım eləmək əvəzinə götürüb mənə resib yazıblar ki, qardaş get gedin bu resibi aptekdən al yenə dərman. Mən aptekdə niyə dərman almalıyam gecə? Axşam 3 saat 5-də də mərkəzi xəstəxananın baş yolu bağlanır və digər acil tərəfdən bura yol açılır. Bu xəstəxana binası isə əvvələ idarə binası olur. Xəstəxana binası deyir ki, aşağı yerində tikilirdi deyənə, burada yarımçıq ilə də tikməlləri deyik də xəstəxanı. Götürüb həmə bu 5 idarəni yerləşdi köhnə binanı təmir elədilər, elədilər xəstəxana. Mən burada da bu xəstəxanada baş verən özbaşlılardan prokurorun da xəbəri var, dövlət təhlükəsizlik xidməti, hər ikisinin xəbəri var. Sadəcə özlərinin maraqı çərçivəsində məqsudu qoruyurlar, yəni müdafiə edirlər. Xahiş edirəm, bu vaxtda tədbir görülsün. Məqsud kimdir ki, gəl burada özbaşlarına verilir? Ya aslan kimdir ki, məqsud üçün ağalıq edir? Digər tərəfdən, xəstəxanada demək olar ki, dərman demək olar ki, görünmür. Məsələn, şəkər dərmanı vaxtı-vaxtı verilmir. Haradasa hər şəkər xəstəsinə 3 dənə şpris verilir. 3 dənə şprislə ki, elə bil ki, 1 dənə şprislə 30 dəfə vurmalısan. Plastik şprislə biz heç də görməmişik ki, bir dənə şprislə 30 dəfə vursunlar. Dünən mən 161 qaynar xəttə korrupsiya dövrəsində müraciət eləmişəm. Bu xəstəxanada baş verən özbaşınalıq barədir. Demək, təbibə müraciət eləmişəm. Üçünə də müraciət eləmişəm, heç xeyri olmur. Baxıda mənə deyib ki, tabib.gov.az-a girginlə müraciət elə. Orada da girmişəm, mənə deyib ki, bu səhifə bağlıdır. Bu qədər özbaşınalıq ola. Məqsud nə istəyir, bu deyilir. Məqsud özü də kimlərə borcu yoxdur. Öz borcları da xəstəxananın dərmanlar hesabına ödəyir. Fakt qardaş, xahiş edirəm bu dövlət tərkəzi xidmətindən. Gəlsin maraqlansın yuxarıda, görsün ki, xəstəxanada xəstə var. Yoxsa bu xəstə yoxsa bunun ərzaqı kim yeri var? Hər ay küdüm gedən ərzaq ayırdır bura. İndi bura hara gedir ərzaq? İndi dövlət 60 min manatı dərman az deyil, qardaş. Mən Qarabağlıyam, can vermişəm də. Asma xəstəsiyəm. Əgər mənə o dərman verilmirsə, mən kimə verilir o? Gəlmişəm, dərmanı da çırpmışam, o təpəsindən çırpmışam, girmişəm. Mənə deyirsən prokuror, mənə prokuror nə verərsən ki? Mən gəlmişəm, xəstəyəm də, sən mənə müalicə elədi, özüm almışam, öz pulumla dərman almışam. Deyir ki, sən hökmə get, mənim aptekimdən al günə. Bu dərəsinin apteki var burada.
4 nəfərdir bu xəstəxanada bağlayır. Rüşvət xoruq da burdadır. Hər adi xadimədə 1500-2000 manat alıblar işə götürüb bu. Amma məqsuddur, aslandır, nə bilim. 4 nəfərdir bu xəstəxanı bağlayan salanlar. Xahiş edirəm, mənə deyirəm, Lerik Rəv Dövlət Tərkiz Xidmətindən, Lerik Rəv Prokurorluğundan, haqsızlığı müdafiə eləməsin. Korrupsiya müdafiə, burada müraciət edirsən, korrupsiya bunları müdafiə edir. Baş prokuror, korrupsiya idarəsi bu rüşvət xoruları müdafiə edir. Xahiş edirəm, bu tədbir görülsün. Maksud sadəcə kukla da oturub orada. Maksud nədə heç də gəlmir. Bu, axtarsam, onların elədiyi cinayətlər en qədərdir. Nəyə görə xəstənin dərmanı hesabına maksud getməlidir, öz borclarını verməlidir. Asaf onu borcayı verəndə bu aptekdə işləyən, yəni aşağıdakı özəl aptek işləyən Asaf doktorudur. Dərmanlar satılır, mən özüm yapmışam burada keçəni. Buradan götür mədərdim, aptekdən götür mədərdim. Sözüm bu qədər. Xahiş edin, bu arada tədbir görülsün. Xəstəxananın giriş qapısı bağlıdır, acildir. Saat 5-də oranı bağlayır, buranı açır. Buranı bağlayır, oranı açır. Daha bilmirlər ki, bu xəstəxananın başına nə gətirsinlər. Yuxarıda fərdi başda otaqlarda sanitar qovşağı yoxdur. İki dənə sanitar qovşağının bir dənə qapısı var. Adam buraya girməyə də utanır. Yəni bunları görmürlər özləri.